Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Metroda ödənişlə bağlı unikal yenilik Bakı metropolitenində tələbə kartları ilə təmassız ödəniş sistemi test edilir. Milli Az xəbər verir ki, Bakı metropolitenində ilk dəfə olaraq sərnişinlərin gediş haqqını tələbə kartları ilə təmassız ödəmək sistemi test rejimində istifadəyə verilib. Layihə Bakı Kart və Bakı metropoliteni tərəfindən pilot versiyada həyata keçirilir. İlkin mərhələdə isə Kapital Bank EIN tələbə kartları üzərindən sınaq aparılır. Pilot layihəyə Azərbaycan Dövlət İqtisad Universitetinin tələbələri cəlb olunub. Tələbələrə tövsiyə olunub ki, sınaq zamanı hər hansı texniki problem yaranarsa, digər ödəniş üsullarından, məsələn, Bakı Kartdan istifadə etsinlər. Həmçinin balansı olmayan kartlardan istifadə zamanı kart bloklana bilər, ona görə yalnız balanslı kartlarla əməliyyat aparmaq məsləhət görülür.